Mən Palmalı Şirketler Grupuna ait olan Lerik Gemsinin kaptanı, adım Fədai, soyadım Səfərovdur. Buradan çıxış eləməkdə məqsədim odur ki, dünən akşam saatlərində internetdə bir video yazı gördüm. Hətta Meydan TV'den efirə bırakıblar. Yani orada bizim gəminin uşaqları mətbəkdə olan xaladeynirlərin boş olmağını göstərirlər. Ben demək istəyirəm ki, yani mətbəbə kesim demək istəyirəm ki, bu şeyler hamısı yalandır. İnanmaq lazım deyir. Ayın 25-i 12. ay 2020-ci ildə gəmiyə Gimaş firması tərəfindən, yani Gimaş firması bütün gəmiləri snabjat edir, produkt verir. Onlar tərəfindən bizə 1522 dollarlıq produkt gəlir. Hal-hazırda gəmidə bizim produktumuz, suyumuz, yanacağımız var, heç bir problem yoxdur. Buradan mən hamıya səslənirəm. Bütün bizim gəmidə işləyən personalin valideynlərinə, bütün palmalı şirket gəmilərini işləyən valideynlərə, yəni bunlar belə roli efirə bırakırlar, oradakılar narahat olur. Hətta mənə də axşam evdən zəng eləmişlər, deyirlər ki, sən deyirdin, bizim hər şeyimiz var, yemək içmək problem yoxdur. Mənə də zəng edib axşam dedilər. Dedim, məşə inanmayın, bunlar hamısı yalandır, inanmırsınız, mən şəkil qoyacağım, WhatsApp-ını sizə göndərəcəm mən. Yəni, mən bütün hamıya, başqalarına da mən səslənirəm ki, belə şeylərə uymasınlar. Bunlar hamısı yalandır. Sübut üçün yuxarıda şəkilləri göndərmişəm. Hansı ki firma bizə produkt gətirib, onun nakladı noyu var bizdə. Hansı produktlardır, kim üçün maralıdır, oxuyacaq nələr gəlib bizə. Və hətta onu da qeyd edeyim. Bu paltar yumaq üçün paraşok, əl üzyan sabun onlara daxildir. Hamısını gətiriblər, hər şeyimiz var. İrəlidə bayramımız gəlir. Yəni produkt barəsində sudur, yanacaqdır, bizim heç bir problemimiz yoxdur. Bəri başdan İrəlimizdə xətiyyə bizim üçün yeni deyil, amma hamınızı mən təbrik edeyim. Kim mənə qulaq astı, sonra qulaq asacaq, hamısına təşəkkürümü bildirirəm.